Bugünə qədər növbədən kənar seçkilərin keçirilməsinin səbəbi Azərbaycan cəmiyyətinə bir inandırıcı, bir ağlabatan bir izahatı olmadan bu seçkilər keçirildi. Seçkilərdən sonra dəyişikliklərin olacağı barədə fikirlər zaman-zaman keçirilən bütün seçkilərdən sonra bir qayda olaraq səslənir. Elə 95-ci il seçkilərində, parlament seçkilərində deyilirdi ki, seçkilərdən sonra açılım olacaq 2000-də, 2003-də, 2005-də. Sonraki də indi də deyilir ki, bu prezident seçkilərindən sonra açılım olacaq, müəyyən islahatlar həyata keçiriləcək. Bir tərəfdən bunu arzu edən şəxslər arzularını həqiqət kimi qələmə verməyə çalışırlar. Digər tərəfdən bir çox analitiklər, ekspertlər anlayırlar ki, Azərbaycan cəmiyyəti üçün bu seçkilərdən sonra, əslində elə seçkilərdən əvvəl də, indiki dövrdə, xüsusilə 44 günlük müharibədən sonraki dövrdə ən vacib olan məsələlər ölkədə ciddi demokratik islahatların aparılmasıdır. Yəni, həyatın bütün sahələrində islahatların aparılması zəruridir. Azərbaycanın inkişafının əsasında məhz indi aparılan islahatlar dayanmalıdır. Əgər islahatlar olmayacaqsa, avtomatik olaraq yalnız müharibədə qələbə çaldığımıza görə, yalnız neft-qaz gəlirlərimizin artmasına, neft-qazın qiymətinin bahalaşmasına görə Azərbaycan inkişaf edən dövlətlərlə eyni bərabər səviyyədə inkişaf edə bilməyəcək, inkişafdan qalacaq. Ona görə ölkədə ilk növbədə demokratik seçkilər keçirtmək, azad seçkilər keçirtmək, yəni bu il parlament seçkiləri keçirilməlidir, bələdiyyə seçkiləri keçirilməlidir, yerli özünü idarə etmə sistemini dəyişdirmək, bu seçkili yerli özünü idarə etmə orqanlarına ciddi, belə gerçək səlahiyyətlər vermək zəruridir, vacibdir. Deputatların xalq tərəfindən seçilməsi zəruridir. Yəni, hər bir insanın, hər bir vətəndaşın hakimiyyətdə nümayəndəsi olmalıdır. İqtidarda olanın da, müxalifətdə olanın da, nə bilim, azlıqda olan xalqında, çoxluqda olan xalqında, yəni hər kəsin parlamentdə nümayəndəsi olmalıdır, hakimiyyətdə nümayəndəsi olmalıdır, yerli hakimiyyətdə nümayəndəsi olmalıdır. Təəssüf ki, Azərbaycanda belə deyil. Yəni, yalnız bir zümrənin, bir hakimiyyətin, bir partiyanın nümayəndələri bütün hakimiyyət strukturlarına rəhbərlik edir ki, bu da ölkənin inkişafına mane olan əsas amillərdən biridir. Təkcə siyasi sahə deyil, iqtisadi sahədə. Çox ciddi islahatlara ehtiyac var, ciddi islahatlar həyata keçirilməlidir. Yəni, bir dəfəlik bu korrupsiyaya, rüşvətxorluğa son qoyulmalıdır. Bir dəfəlik bu iqtisadi sahələr üzərindəki monopoliyaya son qoyulmalıdır. Bütün sahələr üzərində monopoliyalar var və monopolistlərin kim olduğu da aşıqdır, aşkardır. Yəni, Azərbaycanda bu proseslər gizli deyil. Sovet dövründə də rüşvətxorluq, korrupsiya vardı, amma o qeyri-legal idi. Amma indi bu qeyri-legal deyil, yəni aşkar şəkildə bu proses gedir. Sahələr üzrə monopolistlərin, istənilən sahə üzrə. Deyək ki, məsəl üçün, Azərbaycanda yağ satışından tutmuş, Azərbaycanda, məsələn, siqaret satışından tutmuş, neft satışına qədər ki, hansı sahənin monopolisti kimdir? Azərbaycan cəmiyyətində hər kəs bunu bilir və buna son qoyulmalıdır. Yəni, buna son qoyulmadan iqtisadi inkişaf mümkün deyil. Müsavat partiyası bərabərlik deməkdir. Yəni, bərabərlik. Biz burada sinfi mübarizəni nəzərdə tutan, yəni, Sovet dövründə anlanılan kimi hər kəsin bərabər yaşaması, hər kəsə arasında bərabər bölgünün aparılması yox. Hər kəsə bütün sahələrdə, istər iqtisadi sahədə, istər şəxsi həyatında, istər siyasi həyatında bərabər hüquqlu rəqabət şəraitinin yaradılmasını biz tələb edirik və bunun istiqamətində çalışırıq. Və dünya təcrübəsi də göstərir ki, məhz bərabər imkanlar şəraitində, bərabər imkanlı rəqabət şəraitində cəmiyyətin inkişafı mümkündür. Və biz bu inkişafdan əslində geri qalırıq. Azərbaycan nəhayət xammal ixrac edən dövlətdən nəhayət bir texnoloji dövlətə, bir məhsul ixrac edən, məhsul satan bir dövlətə çevrilməlidir. Yəni, bu zəruridir. İşimizə ürətən yəni, dövlətə, satmağımız qalsın bir tərəfə, özümüz üçün ürətməyimizə başlayalım. Özümüz üçün və satış üçün. Yəni, bu zamanın tələbidir. Yəni, bunsuz inkişaf yoxdur. Bunsuz biz inkişaf edə bilməyəcəyik. Yəni, yalnız neft gəlirləri ilə, yalnız qaz gəlirləri ilə, yalnız, məsələn, bu insanlarımızın
haqqı çox ucuz ödənilən əməyi hesabına ölkənin varlanması mümkün deyil. Bərabər rəqabət şəraiti olmalıdır və ölkəyə texnologiyalar gətirilməlidir. Bu texnologiyalardan başı çıxan insanlar, bu innovativ düşüncəli insanların Azərbaycandan axınına son qoyulmalı. Əksinə, o tipli insanların Azərbaycana gətirilməsi, Azərbaycana axınının təmin olunması həddən artıq zəruridir. Və bütün bunları etmək üçün Azərbaycanın qarşısında unikal imkanlar açılıbdır. Ərazilərimiz işğaldan əsasən azad olunubdur. Yəni, bu anklavlar qalıb və anklavların da müzakirəsi gedir və mənə elə gəlir ki, onların da yaxın vaxtlarda qaytarılması mümkün olacaq. İndi, məsələn, hərbiyə əvvəlki qədər böyük xərclər zərurəti yoxdur. Yəni, ordumuz qalmalıdır, xərclər olmalıdır, amma müharibə dövründə olan qədər yəni, hüdudsuz xərclər indiki dövrdə olmayacaq. Eyni zamanda ölkənin daxilində də normal bir vətəndaş həmrəyliyi situasiyası yaradaraq ölkənin inkişafına şərait yaratmaq mümkündür. Və ölkənin iqtisadiyyatına, daxili inkişafına yatırım qoymaq üçün də kifayət qədər neft gəlirlərimiz, qaz gəlirlərimiz var ki, o da qeyri neft sektorunun inkişafı. Bütövlükdə Azərbaycanın bir texnoloji dövlətə çevrilməsi imkanlarını yaradır və bu imkanlardan yararlanmaq, bu imkanlardan istifadə edərək Azərbaycanı inkişaf etdirmək lazımdır.